Manatın devalvasiyasından keçən 10 gün ərzində minimum istehlak səbətinə daxil olan ərzaq və qeyri-ərzaq məhsulları üzrə qiymət artımı müşahidə edilməyib. Bu fikir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində iqtisadiyyatdakı dəyişikliklərin sosial müdafiə sistemi və əmək bazarına təsirinin müəyyən olunması üçün aparılan monitoring və qiymətləndirmə işlərinin nəticələri ilə bağlı keçirilən mətbuat konfransında səslənib. Ötən dövrdə iqtisadiyyatın şaxələndirilməsi, neftkərlərin qeyri-neft sektoruna və regional inkişafa yönəldilməsi, ölkədə güclü iqtisadi potensialın formalaşdırılması istiqamətində mühüm nailiyyətlər əldə olunub. Bu barədə məlumat verən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini İdris İsayev, ölkəmizin valyuta ehtiyatlarının qorunması üçün manatın devalvasiyasının iqtisadi baxımdan tam məntiqli və məqsədə uyğun addım olduğunu diqqətə çatdırdı. Qeyd etdi ki, bununla əlaqədar nazirlik hazırda manatın məzənnəsini dəyişdirməsinin ölkənin sosial müdafiə və təminat sisteminə, eləcə də əmək bazarına təsirlərin monitorinqini və qiymətləndirməsini həyata keçirir. Bu məlumatlar ticarət müəssisələrinin 4 qrupu üzrə tərəfimizdən monitorinq həyata keçirilmişdir. Həm toptan satış müəssisələri üzrə, həm bazarlar üzrə, supermarketlər üzrə, bir də xırda ticarət şəbəkələri üzrə bu monitorinq tərəfimizdən aparılmışdır. Əldə olunan məlumatlar onu göstərir ki, əsaslı qiymət dəyişikliyi baş verməmişdir. Bu çox təqdirə layiq və müsbət göstəricidir. Bu onu göstərir ki, ölkə iqtidarı prosesləri izləyir, nəzarətdə saxlayır və şübhəsiz bu vəziyyətdən istifadə etmək istəyən deməli bizim ticarət müəssisələrimiz də olmuşdur. Bununla bağlı müvafiq tədbirlər həyata keçirilmişdir. Nazir müavini əmək müqaviləsi bildirişi üzrə elektron informasiya sistemində mövcud olan məlumatlar da diqqətə çatdırdı. Dedi ki, 2015-ci il martın 1-ni olan məlumatlara görə Naxçıvan Muxtar Respublikası üzrə məlumatlar istisna olmaqla elektron informasiya sisteminə 1.981.273 əmək müqaviləsi bildirişi daxil edilib. Onların 75.8% əmək müqaviləsinin bağlanması, 14.8% əmək müqaviləsinə dəyişikliyin edilməsi, 9.4% əmək müqaviləsinə qıtam verilməsi ilə bağlı olub. Aktiv əmək müqaviləsi bildirişlərinin 53.1% kişi 46.9% isə qadınlar üzrədir. Azərbaycanda aktiv əmək müqavilələrinin 37.7% ali təhsilli, 37.3% ümumi təhsilli, 22.2% orta ixtisas təhsilli, 2.8% isə ilk peşə ixtisas təhsilli şəxslərlə bağlanıb. Tural Qurbanov, Zardadaş.